Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar. Tale yolu verilişində xoş gördük sizləri. Bugün biz yenə də öz ənənəmizə sadiq olaraq sizin görüşünüzə gəlmişik. Eyni vaxtda, eyni zamanda. Bugün bizim yenə də qonağımız var. Ancaq mən istəmirəm ki, o qonağı vaxtından əvvəl sizə təqdim edim. Çünki mən istərdim ki, qonağımızın bürcü haqqında qısaca da olsa sizə məlumat verim və sonra qonağımızı sizə təqdim edim. Bizim qonağımız şir bürcündəndir. Siz bilirsiniz ki, bu bürc altında doğulan insanlar həddindən artıq olduqca hərdən sərt xasiyyətlərə malik olur. Onların bütün xüsusiyyətləri üzdədir və daxilən onlar həmişə özləri ilə mübarizə aparırlar. Onlar həyatda o qədər irəli getməyə can atırlar ki, öz həyatların da, öz talihlərin də belə sənətə qurban verməyə hazırdırlar. Onların bir çox xüsusiyyətləri insanların xoşuna gəlir ki, onlar dostluğa sadiq, dud çörəyə sadiq, insanlara məhəbbətli olurlar. Onlar ürəklərindəki məhəbbət əbədidir. Kin, küdurət isə, necə deyərlər, ötəri bir haldır. Onun üçün də bu bürc altına doğulan insanlar çox əzablı, əziyyətli günlər görsələr də onların gələcəyi olduqca işıqlı və nurlu olurlar. Və bu bürc altına doğulan qadınlar hərdən bir də görürsək kişi xasiyyətlərə malik olurlar. Çünki onlar işdən, əzabdan, əziyyətdən qorxmurlar, ancaq irəli getməyə canlatırlar. Mən sizin vaxtınızı almaq istəmirəm, odur ki, qonağımızı sizə təqdim edirəm. Bizim bugünkü qonağımız Respublikamızın xalq artisti, gözəl xanım, gözəl ana, bizim primadonnamız İlhamə xanım Quliyevadır. Şirin bir xəyalsan, acı xatirə gələrsən könlümü duman alanda. Dedin qayıdaram bahara qədər, durna qatarlanıb haray salanda. Yağar zirvələrə qar narın narın, kiskinə bürünər payüzü bağların. Bu dağda qalmaqdan güləşən narın, çatlıq bağrı yaman gecikdin. Durnalar da gəldi, qayıtdı. Qız salıb səbrim tək qaraldı günlər. Düşündüm ömrümün dolaylarına, dönərsən suyuqlar düşənə qədər. Yağar zirvələrə qarnarın narın, kiskinə bürünər payız bağları. Bu dağda qalmaqdan güləşən narın, çatladı bağır yaman gecikdin.
yağar zilvelere garnarın narın. Keskine bürünər bayız bağları. Bu dağda qalmaqdan güləşən narın. Çatladı bağrı yaman gecikdin. Yağar zirvelere garnarın narın. Keskine bürünər bayız bağları. Bu dağda qalmaqdan güləşən narın. Çatladı bağrı yaman gecikdin. Şirin bir hayalsın, acı hatıra. Gelersen könlümü duman alanda. Dedin kaydaram, bahara kadar. Çatladı bağrım, yaman geciktim. Çatladı bağrım, geciktim, yaman geciktim. Yaman geciktim. Geciktim. Geciktin. Yaman geciktin. İlhami Hanım, hoş gelmişsiniz. Sağ olun, hoş gününüz olsun. Sizi həmişə, bax belə gözəl verilişlərdə görək. Sizin bu o qədər çöhrəniz gözəldir ki, onun üçün də sizi həmişə biz güləriz görməyə alışmışıq. Güləriz görək. Necəsiniz İlhami xanım? Orta. Demərəm ki, əla, amma belə pis deyirəm. Əgər özüm-özümü idarə edə bilirəmsə, əgər özüm-özümlə, yəni burada gəlib oturmuşamsa, deməli pis deyirəm. Ancaq istədiyim səviyyədə deyirəm sözündüz. Əhval ruhiyyəm elə də çox düzəlməyib. İlhami xanım, onu da qeyd edək ki, siz artıq neçə vaxtdır ki, heç bir telekanallarda görükmürsünüz, heç bir verilişlərdə görükmürsünüz və bugün sizin birinci verilişinizdir ki, siz gəlmişsiniz. Bu nə ilə əlaqədardır? Bu bir çox böyük pauzadan sonra ilk dəfədir mən efirə çıxıram. Yəqin sizi çox istədiyimdən sizin verilişə razılıq verdim. Çox sağ olun. Çox verilişlərə dəvət edirlər, sadəcə mən hələ özümə qıymırdım yəni. Ümumi xalqımızın keçiriyi o stresdir. Keçirmişik hamımız. Bilirsiniz ki, biz 20-ci əsrin dünya prezidentlərinin prezidentini itirmişik biz. Gəzi nurla da olsun. Bizim cənab Heydər Əlizəoğlu bizdən ayrılıb. Qəbri nurla da olsun, nə bilim, behişdi olsun, behişdə də onsuz da o. Ruhu şad olsun. Mən deyim sizə ki, çox böyük stres keçirdim mən bu. Ərəfələrdə hər bir Azərbaycanlı vətəndaşı bu hissləri keçirdi. Hər bir qeyriyyətli, namuslu, vətənpərvər insan bu, bütün dünya bu stresi keçirdi mən istədi. Bizdən getmədi, dünyadan getdi. Yəni, dünya prezidentləri cənab Heydər Əliyev məktəbini keçirdilər, ondan öyrənirdilər. Və ona görə mən hesab edirəm ki, dünyalar itirdi. Məndən olsa heç ömrümün axırına can oxumazdım bundan sonra. İnanın mənə, məndən olsa idə gəl. Amma siz lazımsınız. Amma bilərək ki, cənab Heydər Əliyev mənim sənətimi çox sevirdi. Mənim sənətimi çox əzizləyirdi. Mənim sənətimə çox böyük hörmət, rəğbət bəsləyirdi. Bunu bilərək, yəni, ruhu şad olsun deyə mən oxuyuram. Ona görə bugün mən burada olmağım, yəni, ona görə mən buradayım ki, bugün... Deməli, mən xoşbəxt bir insanam ki... Bugün, siz çox gözəl bir insansınız, sizin çox gözəl çöhrəniz var, auranız var. Sizin auranızda olan insanlar özlərini yaxşı hiss edirlər. Şəxsən mən... Gəldim, əhval ruhiyyəm çox pis idi, özünüzü gördünüz və siz mənə çox ürək dirək, çox mənə belə şirin sözlər, yaxşı gözəl fikirlər dediniz. Mən əhval ruhiyyəm azca da olsa düzəldim. Ümumiyyətlə, mən sizinlə ünsiyyətdə olmaqdan mən zövq alıram. Bir də ki, bugün çox əlamətlər bir gündür. Çox əlamətlər bir gündür. Bizim ölkə başçımız, cənab
İlham Heydaroğlu Əliyevin bugün prezidentliyinin 100 günüdür. Mən bu əlamətdar günü, yəni özümə günah bilərdim ki, sizə deyim ki, yox mən gəlmirəm. Məhz bu günü qeyd eləməkdən ötürü, bu günü şərəfli günü, yəni qeyd eləməkdən ötürü böyük sevinclə, böyük məhəbbətlə gəlmişəm və mən bütün efir vasitəsilə bütün Azərbaycan xalqına bir daha deyirəm ki, Azərbaycan gözün aydın olsun. Amin, ki, ölkənin amin. Belə bir başçısı, Heydər Bəli. Əliyev yadigarı, Heydər Əliyev oğlu, Bəli. Oğul gəlib, oğul Bəli. Gəlib ölkəmizə Bəli. Və Bəli. Bizim ilhamlı günlərimiz başlayıb və Bəli. Bizim Azərbaycanımızın, xalqımızın, gənclərimizin, balalarımızın, nəvələrimizin, nə bilim uşaqlarımızın gələcəyimiz Bəli. Gəlibdir. Ona görə mənim üçün çox əziz gündür bugünkü gün və mən bir daha cənab İlham Heydaroğlu Əliyevə deyirəm ki, mən sizə can sağlığı, uzun ömür arzu edirəm. Arzu edirəm ki, bax, Heydər Əliyev yolunu necə gedirsinizsə, elə də getməkdə davam edin. Biz sizə çox inanırıq, biz sizə çox arxalanırıq. Və biz inanırıq ki, bizim doğrudan da ilhamlı, işıqlı, ulduzlu həyatımız qarşıdadır. Amin. Var olun. Qoy taliyə yolları açıq olsun. Amin Allah, amin, olsun. Amin. İlhamə xanım, məhz bunun üçün də bizim sizə bir hədiyəmiz var. Deməli, Yasamal rayonunda yerləşən Fuad Market mağazasının adından sizə o gözəl taliyə yolları yazılmış tort sizə hədiyyədir. Sağ olun. Və 4-cü mikrorayonda yerləşən Sev Məni Gül mağazasından sizə bu ağ çiçəklər hədiyə olunur. Çünki oranın mağazası buyurdu ki, İlhamə xanım ağ çiçəkləri sevir. Bəli, mən bəyaz gülləri çox sevirəm və məni tanıyan insanlar mənə hər zaman bəyaz qızıl gülləri təqdim edir. Hamı bilir ki, mən bu gülləri çox sevirəm. Neçə mən də hələ boş gəlməmişəm. Çünki mən hədiyələri sevirəm və hədiyə eləməyi də çox sevirəm. Bax, bu da məndən sizə bir hədiyədir burada. İstəyirsiniz, açaq baxaq. İstəyirsiniz. Fransızlar o dəqiqə hədiyəni açıb baxırlar. Açıb baxaq. Açıq, burada mən sizə deyim, burada nə var? Bax, burada əvvəla mənim axırıncı diskim var. Nə gözəl. Və burada gözəl bir saat var. Çox gözəl. Bu da mənim sizə hədiyəm. Çox sağ olun. Çox sağ olun, İlhamə xanım. Mən istəyərdim ki, İlhamə xanımın bir balaca uşaqlıq həyatı ilə maraqlanaq. İlhamə xanım kimdir? Uşaqlıq həyatım mən sizə deyim, çox şıltaq, çox dəcəl, sözə baxmayan, dərslərdə oturub çoxlu söhbət eləyən və müəllimlər tez-tez çantamı alıb saxlayardılar ki, valideynlərini çağır, onda nizam intizam var idi axı. Yəni, tələbə özünü, məktəbli özünü dərsdə nizam intizamsız aparanda bizim çantalarımızı alıb saxlayırdılar valideynlərim. Mən də söhbətçiliydim, söhbət eləyirdim. çox söhbət eləyirdim dərsdə. Ancaq məktəbdən elə başlamışdım bu. Səhərciklər təzadda oxuyurdu, mənə belə hörmət eləyirdilər elə mənə artıq məktəb müğənnisi kimi. Belə bir məktəbdə şuluq idim. Deyim ki, əlaçı olmuşam, yox, 2 də olurdu, 3 də olurdu, 5 də olurdu. Nəğmədən hər zaman 5 idi, sözsüz ki. O ki, qaldı uşaqlığı, qapının bizi yıxşardıq, belə uşaqlar gedərdik qapıların zəngini. Basıb qaçardıq və güdərdik, baxardıq, görək ki, qapının sahibi açıb nə eləyəcək. Bax, bunları xoşlayırdım uşaqlıqda, mənim uşaqlığım belə keçib. Sonra pis yiyərdim, mama Məmişit Kəzban xanım götürərdi, belə oxlovu belə qoyardı, mənim qorxudardı, oxlovla qorxudardı, mən yemək yiyərdim. Balıq yağını tökürdülər belə qaşığa, bir dənə də mandarini soyurdular belə. İndiyəcə mandarini görəndə balıq yağı asasiyasiyası mənim gözümün qabanda yarandı. O mandarini belə saxlayardı, balıq yağını güclə mənə içirdərdilər, onu da belə yedizdirərdilər mənə. Yəni, belə-belə şeylər uşaqlıqda dəcəl idim. Çox dəcəl idim. Çox dəcəl idim. Belə çevik idim çox. Bəs uşaqlıq həyatınız ağır günlərlə keçib, yoxsa ki, xoş günlərdir? Xeyr, İlham, bilirsiniz, mən ailənin yeganə evladı olmuşam.
və rəhmətlik Həbib müəllim, Allah rəhmət eləsin. Bugünkü gündə şad eləsin. Çox əzizləyirdi məni. Anam ailənin bir evladı idi. Məni çox ərkəsi oyun saxlanmışdılar. Yox, mən firavan uşaqlığım olubdu. Rahat həyat görmüşəm. Yəni, hər şey görmüşəm həyatımda, uşaqlığımda. Ehtiyacsız yaşamışam. Bəli. Övdə ümumiyyətlə nə Qəzman xanım, nə Həbib müəllim, onlar istəmirlər ki, mən sənətə gedim. Çünki Qəzman xanım hər zaman deyirdi ki, bu ağır peşədir. Yəni, qadın üçün xüsusilə səhnədə olmaq bu problemlidir. Şəxs həyatı qurmaqdan sonra, ümumiyyətlə cəmiyyətdə, sözdən, söhbətdən istəmirdi. Amma çünki Qəzban xanım, Həbib müəllim elə sənətə bərabər başlayıblar, yəni bir yerdə çalışıblar hər zaman, ağrını, acılı, nə bilim, yaxşını, pisi bir yerdə görüblər, hər zaman dünyanın hər yerində bir yerdə olublar. Amma anam, misal üçün, istəmirdi ki, mən sənətə gedim. Mən əlbəttə, onlar məni məcbur elədilər Dövlət Universitetinin Filologiya Fakültəsində, Rus Dili Ədəbiyyat Fakültəsində daxil oldum. Mən məktəbi də Rus dilində bitirmişəm, universitetdə də Rus dili təhsili alırdım. Yəni, artıq universitetin birinci kursunda oxuyanda mən artıq universitetin öz fəaliyyətinin salistiydim. Sevinci Ansambli vardı, Allah rəhmət eləsin, Ziniyyət xanım Əlizadə vardı mənim müəlliməm. O məcbur elədi, məcbur elədi məni. Və oxuyurdum, birinci kursda biz getdik universitetlər arası festivalə Moskvaya getdik. Orada birinci yeri götürdüm, oradan qaydandan sonra Dövlət televiziyasına, Dövlət Estrada Simfonik Orkestrini rəhmətlik xalq artistimiz Tofiq Əhmədov var. Allah rəhmət. Estrada Simfonik Orkestrinin rəhbəri idi, o məni dəvət elədi. Mən artıq o zamandan, elə birinci kursda oxuyandan artıq Dövlət televiziyasının salisti idim, çalışırdım. Sonra Əhməd Bəkxanov adlan ansamblda da oxuyurdum bərabər. Həbib müəllim Doğan Sambulin çox illər rəhbəri olub, bilirsiniz. Yəni, belə mənim yaradıcılığım başladı. Düzdür, çətinliklə başladı. Ona görə ki, mənim indi maşallah dəvdədir bu sponsorlar, bu obursu, bu bursu, rahatlıq, qıbaq çətin idi. Bunlar heç biri yox idi. Özün sənətin vardı, çıxacaqdın üzrə. Yəni, bilirsiniz, İlham, süni yollarına bəlkə də haçansa gəlib hansısa bir zirvəni fəth eləmək olar. Ancaq zirvəni saxlamaq o çətindir. Bax, onu soruşmaq istəyirdim ki, üzr istəyirəm İlhamə xanım. Yəni ki, siz musiqiçilər ailəsində doğulmuşsunuz. Məsəl üçün, musiqi ailəsi. Gözünüzü açandan Qəzban xanımın laylası ilə böyümüşsünüz. Bəli, Həbib müəllimin seyyahı ilə, Qəzban xanımı ilə, qatarı ilə, şahnazı ilə. Bu məktəbdir, bilirsiniz. İlham, bu məktəbi mən görmüşəm. Mən onu da bilmək istəyirəm ki, İlhamə xanım. Yəni ki, indi o mamanın, papanın gül balaları. Amma mən gül bala olmamışam. Amma bir şey dediyim, sənətdə yox. Sənətdə. Çünki onlar axı istəmirdilər mən sənətə gedim. Nə Həbib müəllim rəhmətlik, nə Qəzban xanım. Sənətdə mən gül bala deyildim. Mən deyirdim, mən oxuyacam, mən müğənnə olacam. Yəni ki, onların adı sizə kömək olub mu? Yox, yox, yox. Əksinə, o qıda başımdan vurublar ki, məni vurublar, mən qalxmışam, məni vurublar, mən qalxmışam, mən özüm gəlib çıxmışam bu səviyyə. Yəni, özüm deyəndə ki, mənim, əlbəttə ki, mənim məktəbim olub, mən canlı bülbülü görmüşəm, təsəvvür edin, mən canlı bülbül yaradıcılığı səhnədə. O zamanlar bizim bugünkü mədəniyyət nazirimiz, hörmətli mədəniyyət nazirimizlə, Poladla balaca uşaqlar idik, bizim valideynlərimiz bərabər Azərbaycan rayonlarına konsert səfərlərlə çıxırdılar və biz Poladla bir yerdə Bülbül və Qəzban xanımın bərabər konsertləri olurdu Azərbaycan rayonlarında və mən Bülbül yaradıcılığı görmüşəm, Bülbül məktəbi görmüşəm, Fikrət Əmirov yaradıcılığı görmüşəm, mən böyük karifeyləri görmüşəm, sənət xalqımıza məxsusdur, mənim sənətim, sənət adamlarının sənətləri, bizim sənətimiz xalqa məxsusdur, biz xalqın sayəsində, onların alqışlarının sayəsində gül, çiçək, hörmət, ehtiram, yəni bu sayədə biz gəlib kimsə oluruq, bilirsiniz. Ona görə mən xalqımıza minnətdaram. Əvvəla mən Allah Taalanın alın yazısına minnətdaram. Allah Taala. Mən bilirsiniz nə qədər Allaha inanıram. İlham, inanın mənə ki, mən səhər yuxudan duranda dedim, şükür sənə İlahi ki, mən bir sağ salamat yuxudan oyandım. Gecə yatanda da Allahımı çağırıram, deyirəm, özün mənə, bütün insanlara özün kömək ol. Deyirəm, İlahi pərvərdigarı, bu verdiyini bizdən alma. Amin.
Menden alma, halkımızdan alma, yaxşı insanlardan alma, heç pis insanlardan da alma, qoyular yaşasınlar, yaxşını görüb xar olsunlar. Bəli, İnanırsınız mənə? Bəli. Mən hər zaman Allahla oturub duran insanım. Mən niyə sizin auranız mənə çox xoş gəlir? Çünki siz mənə, siz Allah pərəst insansınız. Siz dünyanı bilirsiniz, belə arxadan da dünyanı görürsünüz, belə də görürsünüz, beləsinə də, beləsinə də. Siz, yəni siz maraqlı bir insansınız, ona görə siz mənə inanırsınız, mən Allahla oturub duran insanım. Yəni, əlbəttə Allahın alın yazısı, əlbəttə xalqın sevgisi, məhəbbəti, əlbəttə məni dünyaya gətirən qadın, Tükəzban xanım. Onun şahnazı qatarı, bəli, onun bəli. Damarlarından axan genlər mənim damarlarından axan. Gözəl xanım. Həbib müəllimin sevgahı, xarış sevgahı, çargahı, nə edeyim sizə? Mənim axı bu, yəni xəmrim, yəni köküm, yəni bu fundamentim, yəni mənim özülüm bu musiqiylə yoğrulub. İlhamə xanım, böyük. Məncə siz həm də psixoloqsuz. Mənim ürəyimdə olan sualları artıq siz hamısına cavab verirsiniz. Amma mən sizə bir şey... Yox, bilirsiniz, bəzi aparıcılar var, onlar verişlərində, qonaqlarını dəvət eləyəndə dil boğaza qoymurlar. Özləri danışırlar, imkan verirlər. İndi mən sizə imkan verməyəcəm, mən danışacağım. Çünki mən bura gəlmişəm. Yaxşı da eləyirsiniz. Mən bura gəlmişəm, siz deyirsiniz ki, insanlar maraqlanır mənim. Bəli, mənim şəxsi həyatımda. Mən universitetdə oxuyanda, mənim universitet yoldaşım vardı. Çox yaxşı oğlanlarım biri idi, biz ona ailə qurduq. Qurduq ailə, bilirsiniz, həyatdır da. İnsan bir damın altında yaşamayınca, bir-birinə ünsiyyətdə olmayınca, yəni o deyə bilməz ki, kim yaxşıdır, kim pisdir. Heç mən... Sevgi əsasında ailə qurdunuzsa... Mən sizə düzünü deyim. Bax, düzünü sizə deyim. Bəli, bəli, bəli. Yox, mən sevmirdim. Mən sadəcə o insana çox böyük hörmət edirdim. Onun ailəsinə, onun çox nüfuzlu ailəsi var. Çox, çox, çox dəyərli insanlardır. Bir professor oğludur. Çox, atası da universitetdə dərs deyirdi mənə. Özü də universitetdə çox savadlı bir insandır. Çox tərbiyəli bir insandır. Ancaq elə şeylər var ki, adam onu misal üçün indi burada xırdalamaq. Yəni, yəqin biz bir-birimizin xəsiyyətini... İlhamə xanım, sevməyə necə hələ qurduz? Mən, bilirsiniz, mən sizə bir şey deyim. Sevməkdən ötürü mütləq, bax, mən vaxtında mənə Qəzban xanım icazə verməyib onu. Vaxtında məni çox məhdudiyyətlər qoyublar mənim qarşıma. Sevməkdən ötürü insanı, kişi xeylağını, həyat qurduğun insanı yaxından tanımaqdan ötürü mütləq gərək ondan hansısa bir zaman görüşəsən, ünsiyyətdə olasan. Yəni, bunun xəsiyyətini biləsən, bunun biləsən ki, bu nəyə qadir olan bir insan. Ancaq mən yoldaşımla heç bir gün də görüşmədim. Sadəcə biz universitetdə oxuyurduq. O məni bir zamanlar istəyirdi, sonra o getdi, evləndi, o boşandı, yenə də fırlandı, yenə də gəldi məni tapdı. Onu nə qədər ailə həyatı qurdu siz təxminə? Çox az müddət, az müddət, az müddət, az. Bəs sonra... Ailə qurmaq fikrinə düşmədi? Yox, niyə ki, mənim maşallah bu saatdə oğlum da var, 19 yaşında Orxan, Allah saxlasın. Orxan oxuyur indi, maşallah, hüquqşünasdır, hüquq fakültəsində, universitetdə təhsil alır və mənim həyat yoldaşım var, İsveçdədir, Stokholm şəhərində yaşayır. Biz sevgililər kimi görüşürük, o gəlir, biz burada görüşürük, mən gedirəm, hərdən orada görüşürük. Yəni, məni belə şəxsi həyat qanı eləyir ona görə ki, mən orada gedib yaşaya bilmərəm. Qəzban xanım heç vaxt Azərbaycandan köçüb, heç yana getməz. Çünki Həbib müəllimin ruhu buradadır. O deyir, Həbib müəllimin ruhu mənim evimdədir. Mən anamı qoyub, heç yana gedə bilmərəm. Mən ixtiyarım nədə onu qoyum bir gün gedim. Hər gün anam mənimlədir. Vaxt aşırı biz sevgililər kimi görüşürük. Burada mən heç bir qəbahət gündə. Əksinə, mənim üçün çox rahatdır. Biz hər gün telefon danışıqlarımız var. Səhər sabahın xeyir də var. Gecə xeyirə qalsın da var. Və bütün gün ərzində gördüyüm işlərin, proyektlərin hamısını o bilir. Yəni, onu da sizə deyim ki, İsveçdədir deyə fikirləşməyin ki, bəlkə bu başqa bir millətdir xaricdə. Yox, Azərbaycanlıdır. Təmiz Azərbaycanlıdır, sırf Azərbaycanlıdır. Özü də o vaxt müharibə vaxtı onun valideynləri ora gediblər, müharibə vaxtı. Təmiz Azərbaycan, özü də Ordubadlıdır. Çox təmiz insandır, çox gözəl bir insandır və yaraşıqlı. Məndən də gəncdir. Məndən də bəs yaxşı nə fərqi var. Yaxşı nə fərqi var ki. Məndən də cavandır, çox cavandır. Yəni, burada... Qeyradi bir şey yoxdur. Qeyradi bir şey yoxdur. İlhamə xanım, əsr qadına nə lazımdır həyatda? Əsr qadına mən sizə deyim nə lazımdır. Sevgi, məhəbbət. İnanın mənə ki, qadının sevgisi, məhəbbəti olmasa,
O kadın gereği hiç yaşamasın. Sevgi, məhəbbət her şeydir dünyada kadın için. O onun həmi can sağlığıdır, onun həmi əhval ruhiyyəsidir, onun həmi gözəlliyidir, onun həmi istəyidir ki, həyatda yaşamaq istəyidir. Axtarıram səni, gəzirəm o gündən Sevəcəyəm səni, mən səni təzədən Görüşdük biz, niyə ayrıldıq, əsnədən Sevəcəyəm səni, mən səni təzədən Zalın fələk qoymadı Xoşbəxtlik duymadım Mən sevgidən doymadım Mən səndən doymadım Sənə görə dünyaya dönəcəyəm Bir də mən sevəcəyəm Mən səni, mən səni təzədən Alacadır bu dünya Görüşərik birdən Sevəcəyəm səni Mən səni təzədən Bu dünyaya canım Dönərəm birdən mən Sevmək üçün səni Mən səni təzədən Zalın fələk qoymadı Xoşbəxtlik duymadım Mən sevgidən doymadım Mən səndən doymadım Sənə görə dünyaya Dönəcəyəm bir də mən Sevəcəyəm mən səni Mən səni təzədən Salın fələk qoymadı, xoşbəxtliyi duymadım Mən sevgidən doymadım, mən səndən doymadım Sənə görə dünyaya dönəcəyəm bir də mən Sevəcəyəm mən səni, mən səni təzədən Sevəcəyəm təzədən İnsan həyatda hərdən özü-özünə qapanır Hardansa elə bir günə mən onu da bilirəm ki İlhanlı xanım həmişə özün məğrur tutan bir qadındır Əsr Azərbaycanın xanım xatın qadınıdır. Ancaq elə vaxt olur ki, İlhamə xanımın ürəyində elə bir dəniz ləpələnir ki, bax, o vaxt İlhamə xanım, siz kimlə istəyərsiniz təmasda olası və kimlə öz dərdinizi bölüşdürərsiniz? İnanırsınız ki, İlham axır bu neçə aylarda ilk dəfədir ki, bax, sizin bu verilişdə mən belə ürəkdən güldüm. Qoy Allah sizə həmşə güldüm və gülürəm. İnanın ki, elə qəhərlənirəm də. Bir beləcə bir mənə belə başqa söz desiniz, mən bu saat ağlayaram. Mən neçə vaxt gülmürəm. Mən elə anlarda tək qalmaq istəyirəm. Mən heç kəslə olmaq istəmirəm o anlarda. İstəyirəm tək olum. Və özüm özümə, öz fikirlərimə qapanım. Özüm özümü
özüm götür-qoy eləyirəm, mülahizə eləyirəm olub keçəni və bugünkü gündə cərəyan eləyən həyatımı. Mən çox vaxtı təkliyi çox sevirəm. Ki tək olum, heç kəs məni müdaxilə eləməsin. Mənim nə sözümə, nə söhbətmə, nə mənim işimə, gücümə qarışmasın. Və belə də olur məndə. Səyahəti çox sevirəm. Çox mənə ləquşka putişestinsə deyirlər, mənim yaxınlarım. Mən boş vaxtlarımda çox sevirəm ki, oturum, oğlum oturur sükan arxasına. Kəzban xanımı götürürəm, dostlarımızı yığırıq, belə gedirəm. Şəhərdən kənarlara çox sevirəm. Xüsusilə qışda bağ əhval ruhiyyəsini çox sevirəm. Azərbaycanın görməli gözəl güşələrini çox sevirəm. Mən İsveçrədə olanda deyirəm, o, bura elə bilginən ki, Şəkidir, bura elə bilginən Lənkərandır, bura elə bilginən, o, Azərbaycan kimidir, bura elə bilginən ki, İsmayıllıdır. O qədər bizim özümüzün gözəl güşələrimiz var. Elə oralarda da, öz yerlərimizdə də olanda deyirəm, Zizkak Şvitsari. Yəni, bu mənzərə mənim üçün, təbiət mənim üçün hər şeydir. Və bilirsiniz, mən çox kədərlənirəm hərdən xəyanət eləyən insanlardan. Mən elə insanlardan, onlar mənə kədər gətirir. Heç sizə xəyanət edən olub mu? Niyə eləməyib? Olub, niyə olmayıb ki? Xəyanət olub, özü az yox. Bəs sizin yaxşılıq etdiyiniz insanlardan siz zərbə alanda necə olursunuz? Həyatda özünüzü necə hissedirsiniz? Heç nə, onlar mənim üçün ölür. Mən onların ən böyük cəzası mənim tərəfindən, mən pislik ümumiyyətlə bacarmıram. Ən pislik elədiyim odur ki, onları mən həyatımdan pozduram, onun üçün ən böyük cəzadır ki, mənim kimi dostu, mənim kimi dayağı o xəyanətkar insan, insan da demirəm, xəyanətkar kəs məni itirir. Pislik eləməyə bacarmıram, yaxşılıq eləmək üçün ürəyim gedir. Mən bir adama yaxşılıq eləyəndə mən o qidalanıram, mənəvi qida alıram. Pislik deyəndə ki, itirmək çörəyə dizinin üstündə olan insanları nə eləmək olar? Heç nə, onlar bədbəxt, onlara heyfim gəlir, onlara yazığım gəlir, heç bir şey. Amma yaxşıları çox, mənim yaxşı dostlarım daha çoxdur. Dostlarım, mənim əhatəm, mənim yanım görəm, hamı yaxşı insanlar. Amma neşə çaqqalsız olmaz. Əlbəttə ki. Bunlar da var. Bunlar da, amma bunlar yazıqdılar, heyifdilər. Qoy olar ürəyinə də Allah əli xofu salsın ki, yəni ki, heç vaxt insanla ən böyük günah odur ki, yaxşılıq biləsə. Dəryada balıq bilməsə, deyir, xalıq bilər. Yaxşılıq heç vaxt unudulan şey deyil. Heç vaxt. Pisliyi mən tez unuduram, bilirsiniz nə üçün? Çünki mən yaxşı insana, mən pis şeyləri özümə qabıl eləmirəm. Mən hər zaman deyirəm ki, yaxşılığı baxıb gör-götür dünyasıdır. Yaxşını götürmək lazımdır, pisə göz yumaq lazımdır. Bilirsiniz? Çünki bizim sevimli Peyğəmbərimiz, Məhəmməd Peyğəmbər də belə buyurub ki, bir kim sənə əgər pislik edirsə, sən ona yaxşılıqla cavab ver. Əlbəttə, mən bir dəfə rəhmətli Həbib müəllim bir nəfərə bir yaxşılıq elədi, böyük yaxşılıq elədi. O adam pislik eləmişdi, bir məsələ olmuşdu. Mən ona dedim, sən niyə ona eləyirsən? O belə bir şey eləmişdi. Niyə heç eləmə dedim onun üçün işinə. Dedi, o necə kişidir ki, dedi, o yaxşılığından, pisliqindən dönmür. Mən də yaxşılığından. Mən də deyir, elə kişiyəm ki, yaxşılığından dönmür. Sən də deyir, həmişə elə ol günah. Mənim atam həmişə mənə bunu qulağıma sırqa eləyib oxumuşdu, bunu mənə demişdi atam. Siz müğənni olmasaydınız, hansı sənəti seçərdiniz? Bilirsiniz, mənim iki peşədən də çox xoşum gəlir. Həm mən həkim olmaq istərdim, ancaq mən inandırım sizə ki, xəstəyə iynə vursam, mən huşumu itirərəm. Mən iynə vurmağı, mən təsəvvür elə bilmirəm ki, insana necə iynəni vurmaq olar. Amma həkim peşəsini çox sevirəm, çünki həkimlər həmişə xeyrxalq insanlardır, can sağlığı bizə diləyən insanlardır. Amma mən sizə deyim ki, mən müğənni olmasaydım, mən mütləq hüquqşünas olardım. Öz haqqımı, yəni şərəf ləyaqətimi qorumaqdan ötürü, bacarmaqdan ötürü, yəni qorumaqdan ötürü. Yəni, ümumiyyətlə, hər bir insan mütləq hansısa bir hüququ, o qanunları bilməlidir. Bax, bəlkə də mən bir də gördünüz ki, bir hüquqşünas oldum.
Ola bilər. Ola bilər, hə. Oxumaq heç vaxtı geç deyil. Bəli. Məsəl üçün, mənim çox ürəyimdən keçir ki, mən hüquqşünasam. Başaq da mən hüquqşünasam. Hə, çox gözəl. Astrologam. Mənə çox vaxtı deyilər, sən oxumamış yürüyüşsən, mənə deyilər. Amma yox, mən doğrudan da hüququ çox qiymətləndirirəm. Yəni, hər bir insan öz şərəf layiqətini qorumağı bacarmalıdır. Mən bunu bacarıram. Mən özümü qorumağı, özümü müdafiə eləməyi çox bacarıram və bu yuristik və oğlumu ona görə də o fakültəyə özü də istəyirdi, çox istəyirdi və mənim ürəyimdən keçir. Sağ olun, olsun, bilmək olmaz. İnşallah, Allah arzuna çatdırsın. Ancaq bunlarla yanaşı bu peşənin sahibi olsaydım da mən müğənniliyi heç vaxt fikrimdən, beynimdən çıxartmazdım. Çünki bu mənim qanımda var. İlhamə xanım, üzr istəyirəm. Bax, bəlkə də həyatdır da, alın yası tali, siz bayaq dediniz ki, inanırsınız alın yasına, talibinə. Birdən elə bir insana qismət olardınız ki, elə bir insanla ailə qurardınız ki, o insan, siz də o insanı dünyalar qədər sevərdiniz və o insan da sizi dünyalar qədər sevərdi. O insan sizə belə bir qərar verə bilərdi ki, mən səni sevirəm, səni xanım kimi saxlayıram, sənə imarət ucaldıram, ancaq siz müğənni olmayacaqsınız. Və səhnə üzü görməyəcəksiniz. Niyə dərdiniz? Əvvəla o imarəti öz üçün qalsın. Biz də heç göbələk döyürük, yerdən çıxmamışıq. Bizim özümüzdə hər şeyimiz var. Bu bir. İkincisi də ki, mən sizə bir şeydir. Mən heç vaxt heç nəyə aldanmaram. Ay imarətə, ona, buna. Mən dedim, sizə gözümü açmışam, hər şey görmüşəm. Bilirəm. Gözüm də toxdur. Mən dəricəsinə sevdiyim insan olsa, mən sizə səmimi deyirəm, İrham. Əgər mənim dəlicəsinə sevdiyim insan olsa, o mənə desə ki, səhnəni burax. Elə deyimi eləmişəm, dediyimi demişəm. Gedib oturaram, konsertlərimi evdə eləyərəm onun üçün. Sevdiyim insana mən qurban verərəm. Sizə bax, elə bu vaxtda bax, açıq danışırıq da, tali yollarda. Danışıq da. Yaman mənim, deyəsən, osunlamısınız mənim. Nə istəyirsiniz, mən sizə cavab verirəm. Sizə bu vaxtda sevgimi deyim, hansısa kişilər öz sevgilərin sizə bildirirlərmi? Sayı-sabı yoxdur. Ancaq mən həyatımda bir nəfəri sevirəm. Məsələn. Yox, o günü mən hiss eləsəm ki, mən sevilmirəm, məni sevilmirəm, mən özümü öldürərəm. Məni sevirlər, özü yaman sevirlər və çox sevirlər və o poklonniklar çoxdur. Amma mən bir nəfəri sevirəm. Mən o insan üçün yaşayıram həyatımı. Allah sizi o insandan ayırmasın. O insanı da sizdən ayırmasın. İlhamə xanım. Mən arzu edirəm hər bir qadına mənim sevgimdən, məhəbbətimdən. Məni necə sevirlərsə və mən necə sevirəmsə, sevib-sevilməyimi mən bütün qadınlara arzu edirəm. Amin. Mən heç nədən narazı deyiləm, hər şeydən razıyam. Mən əvvələ çox xoşbaxtam ki, bugün bizim ölkəmizdə belə əminamanlıq var. Mən xoşbaxtam ki, bugün sabitlik var, bəli. Və mən gələcəyimizə çox inanıram və bizim ölkə başçımız çox dəyərli insandır. Həmi gəncdir, həmi artıq püxtələşmiş bir insandır. Dünya kürsüsündə öz yerini tutan bir insandır. Artıq biz onun qədrini bilməliyik, biz ona dəstək olmalıyıq. Bunlar hamısı məni çox sevindirir. Sevindirir və inanıram ki, hər şey çox yaxşı olacaq. Hər şey də gözəl olacaq. Hər şey də gözəl olacaq. Bir də ki, axı, Ayrham, mən sizə bir şey deyim. Əgər insan səhər yuxudan oyanırsa, ilk insan gözünü açanda yuxudan evin tavanını görür. Bəli. Və təbii ki, Allahla söhbət edir. Mən deyirəm, şükür sənə ilahi. Şükür deyirəm sənə ilahi. Bir gün də mən yuxudan sağ-salamat durdum. Bugünkü günümü əlimdən alma. Və xalqımıza deyirəm, bugünkü günümüzü əlimizdən almasın Allah-u-Teala. Allah-u-Teala həmişə yar olsun bizə. Başımızın üzərində, ölkəmizin, xalqımızın üzərində. Allah-u-Teala bizim bütün istəklərimizi yerinə getirsin. Mən buna çox inanıram. Torpaqlarımızın qədrini bilək. Torpaqlarımıza hörmət edək. Çünki o torpağa bizim heydərimiz qovuşub. Onun ruhu inciməsin. O torpağı biz əzizləyək. Biz sizə öz dərin minnətdarlığımızı bildirəm. Və mən sizin də adınızdan, öz adımdan bizim, necə deyim, sponsorumuz
Beton Zavod 8 Açıq Tipli Səhmidar Cəmiyyətinin rəhbəri Hacı İsaq cənablarına, ondan sonra Yasamal rayonunda yerləşən Fuad Market mağazasının rəhbəri Əli müəllimə və Sev Məni Gül mağazasına, çünki onlar sizə ağ çiçək göndərdilər ki, İlhamə xanım ağ çiçək sevir. Sağ olsun. Onlara öz dərin minnətdarlığımı bildirirəm və sizə İlhamə xanıma nə arz edirəm? Mən arz edirəm ki, həmişə bax belə gözəl, həmişə bax belə cavan qalasız və sizin üzünüzdən heç vaxt gülüş, təbəssüm əski olmayasın. Sizi həyatda bir başqa cür, səhnə arxasında bir başqa cür görürüz. Çünki siz İlhamə xanımın ürəyin mən çox gözəl bilirəm. Çünki siz həmişə hamıya istəyərsiniz, əl tutasınız, köməklik eləsiniz. Qoy əl tutmaq əldən qalıb deyiblər. Həmişə bu yaxşılığınızı edin. Onun da əvəzin sizə Allah özü mükafatınızı verəcək. Və sizin hamınıza can sağlığı arzu edirəm. Sizin oğlunuza da, ananıza da, özünüzə də can sağlığı, ruzu bərəkət arzulayıram. Çox sağ olun, İlham. Mən də sizə öz dərin təşəkkürümü bildirəm. Mən çox bugün şərəf duydum bu verilişdən, sizlə ünsiyyətdə olmaqdan, milyonlarla xalqımızla ünsiyyətdə olmaqdan. Çünki doğrudan da çox xoşa gəlimli, çox baxımlı verilişiniz var. Davamlı olsun, uğurlu olsun və arzu edirəm sizə can sağlığı, uzun ömür arzu edirəm sizə. Mən sizə bu gözəl bu gül çiçəklərə görə sizə və bu gül çiçəkləri mənə göndərən insanlara öz təşəkkürümü bildirirəm və arzu edirəm ki, daim insanlarımızın ömrü bu gül çiçək kimi gözəl olsun, həyatları belə bəyaz olsun, təmiz olsun, saf olsun və arzu edirəm və mən dövlət bu özəl kanalın başçısına Etibar Babayev bütün bu verilişi orqanizə eləyən insanlara, pult arxasında əyləşən bizim rejissor xanımımıza, ümumiyyətlə kamera arxasında kameramanlarımıza talih yolları verilişinin əməkdaşlarına, ümumiyyətlə bütün əməkdaşlara, zəhmət çəkən insanlara öz təşəkkürümü bildirirəm və mən xoşbaxt və bəxtiyara, məsud bir insanım ki, Allah Teala mənə çox illər səhnədə qalmağı qismət eləyib və çox illər mən belə sevilirəm. Mən çox xoşbaxtam ki, məni sevirlər. İnanın mənə ki, bir məqam belə, bir saniyə mən hiss eləsəm ki, mənim ürəyim istədiyim kimi məni tamaşaçı qabul eləmir və yaxud nəsə Allah eləməsin, mən səhnəyə çıxmaram. Nə qədər ki, məndə bu xarici görünüş var, nə qədər ki, məndə bu səs, mənim səs diapazonum var və nə qədər ki, məni xalq sevir, mən heç vaxtı səhnədən getməyəcəm. Kim bilir, mən bir dəfə demişəm, yenə də deyirəm, kim bilir, bəlkə bir dəfə elə həyatımı da, ömrümü də səhnədə, dünyamı da səhnədə dəyişdim. Hər şey ola bilər, o da şərəfdir, o da şərəfli ölümdür. Bilirsiniz, ölümlər cürbəcür var, var şərəfsiz ölüm, bir də var şərəfli ölüm. Görün, şərəfli ölüm nələr eləyir, dünyanı qaldırır ayağa. Bəli, ölmək biz hamımız bu torpaqda, bu dünyada hamımız qonağıq. Gözlər çoxlar ilə maraqlı ünsiyyətiniz olacaq. Şəxsi həyatınızda hər şey öz qaydası ilə gedəcək. Artıq xərclərə yol verməyin. Çünki evinizdə toy, nişan sizi gözləyir. Odur ki, maddi büdcənizə biraz ehtiyatla yanaşın. Ən uğurlu gününüz bazar ertəsidir. İstəkli tamaşaçılar, bununla da ulduzların vəd etdiklərini mən sizə çatdırdım. Ancaq ondan da əvvəl mən sizə demək istərdim ki, siz bilirsiniz ki, biz talih yolları verilişinə ancaq tanınmış şəxsləri, sevimli aktyorlarımızı, aktrisalarımızı, müğənnilərimizi dəvət edirik, incəsənət adamlarını dəvət edirik. Lakin mən sizə sevindirici bir xəbər demək istərdim ki, bu yaxınlarda bizim Space Radio şirkətinin radio verilişində, Space-in radio verilişində canlı bağlantılarım olacaq sizinlə. Talih yolları verilişi 1 saatlıq efir vaxtı verilir bizim radioda. Odur ki, bütün tamaşaçılar canlı bağlantı, telefon bağlantı vasitəsilə öz dərdlərin,
başlarına gələn əhvalatları, öz taliyə yollarını mənə danışa bilərlər və müxtəlif məsləhətlər verə bilərik, hətta yardım da edə bilərik. Odur ki, bizimlə daimi təmasda olun və onu da unutmayın ki, aydan da, günəşdən də, ulduzdan da yüksəkdə yalnız və yalnız Ulu Tanrı dayanır. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. İstəkli tamaşaçılar, bugünkü görüşümüz ən əlamətdar bir günə təsadüf etdi. Çünki bugün möhtərəm İlham Əliyev cənablarının prezidentliyinin 100-cü günüdür. Çünki bu günü də biz qeyd edirik. Çünki o da biz insanların tarih yolu ilə həmişə maraqlanır və bundan sonra da maraqlanacaq. Bunu sübut etdi Lənkəranda olan hadisə özün doğrultdu ki, bax, bizim prezidentimiz insanların taliyi ilə, onların yaşamağı ilə, onların günləri ilə, güzaranları ilə həmişə maraqlanır və bundan belə də maraqlanacaq. Mən nə deyə bilərəm ki, əziz prezidentimiz, gün o gün olsun ki, sizin prezidentliyinizin 100 illiyini qeyd edək. Əziz tamaşaçılar, bununla da taliyi yolunda verilişimiz sona yetir. Mən arzu edərdim ki, biz bütün Azərbaycan xalqının taliyə yolları açıq, bəxt ulduzu parlaq olsun. Sağ olun, gələn həftənin bazar günü görüşənə qədər.